Oğlu ilə Allah ona razı olsun. Ömərin qarnını xəncərlə yırtdıqda Ömər nə söyləmişdi? Gəlin birlikdə müşahidə edək. Səhih Buxari Hadis 3693. Ömər xəncərlə vurulduqda ağrıyırdı. Sonra belə dedi: "Allaha and olsun, Allaha and içir, yer üzü dolusu qızılım olsaydı, Allah Taala -tə nəzabını görmədən əvvəl, əzabdən xilas olmaq üçün onun hamısını fidyə verərdim." Qal numarın sözü barədə biraz düşünək. Burada Ömər andışır ki, əgər mənim yer üzü dolusu qızılım olsaydı, Allah təala nəzabını görmədən əvvəl xilas olmaq üçün onun hamısını fidiya verərdi. Biz məhz bu sözə Allahın kitabında rast gəlirik. passəsi ki, kafir olub, kafir kimi ölənlərdən hər birinin dünyadolsu qızılı ola və əzabdan qurtulmaq üçün onu fidiyə verə, yenə də qəbul olunmaz. Onları dəhşətli bir əzab gözləyir. Onlara cəhənnəm odundan xilas olmaqda heç bir kömək edən olmaz. Subhanallah. Kafirlərin söylədiyi sözün eynisi ölümündən əvvəl ömrün dili ilə söylənə